Buyurun, bu ne sözdür? Bu burada ne var? Komendantımızın bize hediyesidir. Ama onu da bilsin ki, otak üç nəfərlikdir, vəssalam. Bir qayda qanun olmalı da Sadıqda, ya yox. Tanış ol. Vətən müharibəsi qəhrəmanı, əmək qəhrəmanı Sadıq dayı. Bir sözlə, zavodumuzun fəxridir. Tanış ol. Ən yaxındır kişiyə bir də. Elə bil balaca uşaqdır. Biz tanışıq. Bu gün səhər mənə bir abbası sədaqa da verir. Oy. Necə ki? Oturmuşdum yataqxananın qabağında. Keçəndə bir abbas atdı babama. Əyləşsin Sadıq dayı. Yaxşı olan oxşayır. Gəlsənə yanınızda saxlayasınız, ha? Nə deyirəm ki? Gətirir də sənki. Yaxşı. Bax, bu sənin otaqdakı yerin. Görə indi həyatdan alacaqsan. Mən də sənin bir abbasını saxlamışam.